92-ci ildə öz savadımdan birinci test imtihanı ilə dövləti jurnalistika fakültəsinə qəbul olundum. Rəhmətli Seyid Ağa Mövsumun Qocalı soyqırımından sonra çəkdiyi video lentlər var idi. Onun verici gətirdilər. O video lentə baxandan sonra dözə bilmirdim. Özüm getdim, könüllü adım yazdırdım, getdim. Birinci Cəbrayılın Sarcalı kəndinə getmişəm. Bir ay orada təlimdə olmuşam. Bir aydan sonra Cəbrayılın 890 nömrəli hərbi hissəsinə gəlmişəm. Oradan da yəni rabitə bölümündə olmuşam, amma günüm postlarda döyüşdə keçir. 1993-cü ilin Cəbrayıl Mahmud stansiyası alınan vaxtı 15 gün mühasirədə qaldıqdan sonra oradan gəldik, mühasirədən çıxıb Qaradiz yolunu açıb evə gəldim. Gəldim, özüm öz şəhid balıqdamı üstə çıxdım. Artıq əsəblər yerində deyildi. Döyüşdə görmüş bir adam ki, mən 30-a yaxın hücuma girib, döyüşə girib çıxmış insanı. Dözmədim, getdim, adımı yazdırdım bizim hərbi komissarlıqda. Hərbi komissar mənə deyil, o vaxt bilmədim adı yadımdan çıxdı. Dedi ki, sən ölməmsən, dedim, görmüşsən sağam, dedi, sən şəhid yazmışam, getmədim, gedirəm. Adımı yazdırdım, getdim. Birinci apardılar, Bakıya gətirdilər, Bakıdan apardılar Belqana 181 nömrəli hərbi hissəyə. Həmin hərbi hissəndə Xasuso kəndindən hücuma başlayıb Qaraqalın Təpə deyilən əraziyə qədər Paramı düzünü, fermanı azad edir. Gecə əmir verildi ki, hücum eləyirik Füzulinin aşağı Vesəli kəndinə. Hücum elədik. Həmin hücum vaxtı da Münəlmət Bənbisin qəlpələrindən başından yaralandım. Ayıldım, gördüm ki, bir dənə patbaldayam. Əyimdə bir dənə o əskər Belio deyirlər atbaltarı. O bütün qanın içində baş şişib, göz şişib, qanan. Ayıldım, sonradan ayılandan sonra bilmişəm ki, əsir düşmüşəm. Bir rotaylı erməni vandalizmin içində olmazın zülümlərini çəkir. Yəni o zülümü, necə deyim, Allah heç kimə işə atmasın. Siz təsəvvür eləməzsiniz ki, əlimi soxur peçə ki, közü tut əlində, götür mənim siqaretimi yandır. Səni verir, közü götürürsən, ya ağzın belirli, ya belə, siqareti oynadır. Ki yandıra bilməyəsən, əlin yansın. Sifətində siqaretləri söndürələr. Ağzından qızıl diş axtarırdı, ili mismar çəkən Kəlfəddinlə. Danışanda biraz narahat oluram. O, necə deyim, tapa bilmədi. Dörd dənə sağ dişimi çıxartdı və Kəlfəddinlə ağzıma vurdu. 85 kilo düşüb, 41 kilo yarım nasılqada Azərbaycanı keçmişəm. Döyürdü, Allaha yalvarırdın ki, səni dubinkə ilə vursun. 4-5 dənə dubinkə deyəndə hissiyyət itir. Dubinkə yavaş deyəndə 75 kilo ağırlıq verir. Armaturu vururdu iki qat bağlanırdı. Ürəyin gedirdi, ayır, tükürdü, ayırırdı, yenidən döyürdü. 4 ay Şuşa türməsində bağlı qalmışam. Günü iki barmaq kiflənmiş çörək, oturduğun tumuşku metrənin metrə ayağının altı rolusu. Allah ömrümə yazmasın. Ağdamdan Füzulini söktürürdülər bizə. Yəni, o zülümləri çəkib sınmamışam. Heç vaxt sınmamışam. Çünki məni erməni sındıramadı. Ölümdür da, ölümün nədən qorxmalıydım ki? Mən hücuma getmişdim, güllədim, mən vura bilməzdim. Təsadüf güllərini biri mənə deyə bilərdi. Mən də şəhid olardı, nə yaxşı, sevinərdi. Bu vətən üçün şəhid olmağı çox sevinərdi. Ki, nə yaxşı, mən də şəhid oldum. Hə, bilərdi ki, anamın gözü yığılıb, atamın gözü yığılıb, qəbrimi ziyarət edirlər. Hə, bunu bilərdi. Amma siz təsəvvürləyin ki, mən düşənin bir gecənəsində ana rəhmətliyin qorxudan şəkərə tutuldu, saçı ağappaq oldu. Ondan da cavan-cavan rəhmətə getdi. Atam infarktan rəhmətə getdi. Sağlamlığım getdi, sənətim getdi. İtirdiklərimi deyirəm. Orada elə cavan oğlanlarımız şəhid oldu ki, nə deyim,
İndi o cipdə, nə bilim, iri varı-varı gəzənlər, belə iri-iri gəzənlərə adam belə baxır, nifrətlidir. Hansı kişilikdən danışırıq? 20% torpağımız işğalda. Qayıdıb Azərbaycana gəldim. 2 ay yarım sərhəd qoşunlarının hərbi qospitalında malçı olundum. Oradan çıxanda mənə xəstəxanadan çıxarış vərəqəsi, epiqris verilmədi. Həmin epiqrisa görə mən hələ Qarabağ əlliyimi ala bilməmişim. Cəmi 80 manat, o da yaxınlarda 2 ayda artırdılar. Qarabağ qazisi veteran pulu verildi. Məndə psixologiyada problemişdi. Mən ondan sonra neurocərrahiyyədə də yatmışam. 6 ay psixolog qəbuluna getmişəm. Mən heç ağlıma da gəlmirdi ki, belə bir sənəd nə vaxtsa mənə lazım olacaq. Hal-hazırda veteranım var, cəmiyyətin düzbüyəm, dövlət tərəfində də veteranam. Amma bir dənə əlliyim ala bilmirəm. Sənəd aldım, hərbi həkim komissiyasında yaralandığım da təsdiqləndi. Yenidən Respublanskidan da yatdım, oradan da təsdiqləndi yaralanmağım. Aparmışam ki, rayon xəstəxanasındakı, yəni oradan mənə Form 58 versinlər ki, Form 58-dən əlliyimi ala bilim, Qarabağ əlliyimi. Dedi ki, baş həkim dedi ki, mən sizə Form 58 verə bilmirəm. Koda düşməyən xəstəlikdir. Mən bu vətən üçün yaralanmışam, bunun koda nə dəxli var axı? Faktda yazılıb ki, vətən uğrunda alınan travmadır. Fakt sənədlər əlimdədir hamısı. Bunlar yazılıb. Bunun koda nə dəxli var? Nə koddan danışırsan? Mən koddan döyüşmüşdüm. Hansı koddan danışırıq biz? Məni erməni sındıra bilmədi. Mənə makasım sındı. Hindi çörək müharibəsində çıxmışam. Ki amandı, hardan polis transport edeyim, on nasıl bunu nasıl bölüm. Nəsə əlimdə bir, iki dənə kitab satım, ikicə dənə. İki dənə kitab satım ki, aparım uşağa quru çörək alım. Heç nə yox. Adi quru çörək alım. Mən erməninin üstündə düz getmişəm. Heç vaxt gözümdə qorxu olmayıb. Mən heç vaxt bir qaşıq qanından qorxmamışam. Amma indi xəstə yoldaşım, 3 dəfə əməliyyat olunan yoldaşım, 2 dənə körpü uşağım var. Uşağıma bir dənə hüsnü xəti ala bilmədim ki, mən onu məktəbə qədərə göndərim. Hələ pal-paltanın qırağa qoyuram. 2 dənə qələm nədir bunu ala bilmirəmsə, nə yaşayışdı? 2 dənə körpüm olmasaydı, mən çoxdan özümü intihar eləmişdim. 21-ci əsrdir. Kimsə kimsə şoturuna 20 dənə maşın dəyişir. Axşamı kimi xaricdədir. Yenə də deyirəm, mənim heç kimin iynəsindən nəfsim yoxdur. Mən sadəcə öz haqqımı tələb eləmək istəyirəm. Və iş tələb eləyirəm. Mən də bir iş tapım. İş də deyən kimi, siz təsəvvür edin, mənə elə yerdə bir iş dedilər ki, get küçə süpür. Bundan sonra gedib özümü öldürüm da. Əvvəl bunları qoru, sonra qəbuların ayağının altını süpür. Nə kişilikdir bu? Nə insaniyyətlikdir bu? Hanı bəs insaniyyətlik? Deyirlər ki, vətəni ana kimi sevmək lazımdır. Mən başa düşdüm. Axı, ana əzizləyən kimi bu vətən səni əzizləmir. Oca, inandırım siz ki, mən evə getmək istəmirəm fikirdən. Milli Məclisə məktublar yazmışam. Prezident aparatına məktublar yazmışam. Qəbir rayonu icra hakimiyyəti ki, daha demək olar ki, çürümüşəm. Axırda mən orada gördüm ki, orada yandakı evimiz, kiramitləri ulu babadan qalan evdir. Adamın üstə tökülür. Bu dəqiqə çəkiliş göndərsinlər, bu dəqiqə gidək çəkilsinlər görə. Orada insan yaşamaq icazı verərlərmi? Fövqəladə bir dəqiqə gəlsin, mən oradan deyəcək, burada insan yaşamaz. Çıxdım, gəldim ki, Bakıda burada kirayə qalıb bir iş taparam. Burada da ki, belə. Mən sırf dövlət xətti ilə dəyişilmişəm və sırf filtrasiyadan da keçmişəm. Şükür Allaha ki, vətən xaini olmamışam. Min şükürlər bu vətənindən ötəri can qoyanlarından da biri mənəm. Bu gün müharibə başlasa, bu gün də getməyə tam hazıram. Mən ora gedəndə, mən tam arxain olum ki, mənim ailəmə baxacaqlar. Siz düşünün, 80 manatdan bir ay müddətində ailəni yaşatmaq olarmı? Bizdə ehtiyac meyyarını 149 manatdan götürüblər. 150 manat deyir. Düzdür, biz 4 baş ailəyik, 600 manat. Pul lazımdır mı? Minimum. Mənim ehtiyac meyyarlarım ödənsin. Mən sosial ünvanlı dövlət sosial yardıma müraciət elədim. Axırda çıxdı ki, o vaxt ATN alınanda mənim adıma 23 sot pay torpaq var. 23 sota görə mənə ünvanlı dövlət sosial yardım verilmir. 23 sota mən nə əkin becərim ki, dövlətə də vergi verim, uşaqlarım da yesin, özüm də dolanım. İnsanın mənəviyyatını sındırmaq olmaz, toxunulmazdır. İndiki körpələrimizin biz mənəviyyatını sındırırıqsa, onun gələcəyi yoxdur. Tək onun yox, onun gələcəyi yoxdur, Azərbaycan gələcəyi yoxdur.